Bütün okucularınızı salamlayıram. Bugün mən sizə Charles Dickens'in Yeni İl Nəğməsi adlı bu novellanı təqdim eləmək istəyirəm. Qeyd eləmək istəyirəm ki, bu novella təkcə İngiltərədə deyil, həmçinin bütün dünyada Milad Bayramı mövzusunda yazılmış ən mükəmməl novellalardan biridir və oxucular tərəfindən çox sevinir. Burada söhbət bədbin, simic və qəlbi qara deməli bir sələmçinin həyatından gedir. Burada sələmçi nəinki insanların hislərinə, həmçinin onların xoşbəxt olmasına belə göz yuma bilmir. Bu maraqlı əsəri bütün oxucularımıza tövsiyə edirəm.